Namizədlərin hamısına bərabər şərait yaradılmalıdır. Bunu Mərkəzi Seçki Komissiyasının sədri Məzahir Pənahov komissiyanın bugün keçirilən iclasında deyib. Pənahov bildirib ki, yerli hakimiyyət orqanları namizədə köməkliyi edirsə, bu məsələ araşdırılmalıdır. Mətbuatda yazılır ki, namizədin görüşünə müəllimlər, həkimlər gəlir. Niyə onlar görüşə gəlməməlidir? 18 yaşı olan istənilən Azərbaycan vətəndaşının seçki hüququ var. Bu da həmin məsələlərdən biridir, deyə Məzahir Pənahov bildirib. London Məhkəməsi Azərbaycan Beynəlxalq Bankının keçmiş sədri Cahangir Hacıyevin həyat yoldaşı Zamirə Hacıyevanın səsküylü prosesini başa çatdırıb. Hələ 2018-ci ildə müvafiq ittiham irəli sürüldüyü Zamirə Hacıyeva ötən müddət ərzində 2 dəfə apellyasiya versə də, son nəticədə prosesi uduzaraq ən yüksək məhkəmə pilləsi olan Ali Məhkəmədə iddia qaldırmaq hüququndan məhrum edilib. Qeyd edək ki, hər hansı gəliri olmayan Hacıyevanın Londonda dəbdəbəli həyat tərzi sürməsi Milli Cinayətkarlıq Agentliyinin diqqətindən yayınmayıb. İndi də 7 gün ərzində bu qədər var dövlətin mənbəyi barədə müstəntiqlərə ağlabatan izahat verilməlidir. Əks təqdirdə, Milli Cinayətkarlıq Agentliyi onun əmlakını müsadirə etmək üçün məhkəməyə müraciət edəcək. Sonra da həmin əmlak satışa çıxarılmaqla əldə edilən vəsait dövlət büdcəsinə köçürüləcək. Lakin Hacıyeva var dövlətinin qanuni olduğunu sübut etsə belə, agentliyin müstəntiqləri 60 gün ərzində onun banka hesablarını araşdıra biləcəklər. Bunun nəticəsində məsələnin bağlanacağı, yoxsa əmlakın müsadirə olunması üçün dava açılacağı barədə qərar veriləcək. Daxili İşlər Naziri General Polkovnik Vilayət Eyvazov 2020-ci il fevral ayının 9-unda Milli Məclisə keçiriləcək növbədənkənar seçkilərlə əlaqədar asayişin mühafizəsi üçün əlavə tədbirlərə dair əmr imzalayıb. Nazirlikdən verilən məlumata görə, əmrə əsasən Milli Məclisə növbədənkənar seçkilərin yüksək təhlükəsizlik şəraitində keçirilməsinin təmin edilməsi məqsədi ilə Respublikanın Daxili İşlər Orqanlarının şəxsi heyəti fevral ayının 8-dən 11-nə dək gücləndirilmiş iş rejimində xidmət aparacaq. Seçki günü asayişin təmin edilməsi ilə əlaqədar olaraq ictimai yerlərdə post patrol xidməti naryadlarının sayı artırılacaq. Səsvermə bülletenlərinin aidiyyatı üzrə daşınması zamanı lazımi təhlükəsizlik tədbirləri görüləcək. 46 saylı Dairə Seçki Komissiyasının sədri Mərkəzi Seçki Komissiyasına həmin dairədən qeydə alınmış namizəd Rəşad Camalov barəsində yazılı müraciət edib. Dairə Seçki Komissiyasının müraciətində qeyd edilib ki, Rəşad Camalovun ikili vətəndaşlığının olması barədə onlara məlumat daxil olub. Bildirilib ki, Rəşad Camalov namizədliyini dekabrın 21-də təqdim edib. O, sənədlərində ikili vətəndaşlığının və başqa dövlət qarşısında öhdəliklərinin olmadığını bəyan edib və namizədliyi 30 dekabr 2019-cu ildə qeydə alınıb. Mərkəzi Seçki Komissiyası tərəfindən araşdırmalar aparılıb. Məlum olub ki, Rəşad Yavəroğlu Camalov həm də Rusiya vətəndaşıdır. Rusiya Federal Vergi Xidmətindən verilən məlumatda Camalov Rusiyada vergi ödəyicisi kimi qeydə alınıb. Beləliklə, Mərkəzi Seçki Komissiyası Dairə Seçki Komissiyasının qərarını ləğv edib və dairə tərəfindən ona verilən namizədlik vəsiqəsi etibarsız hesab edilib. Mərkəzi Seçki Komissiyasının sədrinin müavini Rövzət Qasımov bildirib ki, belə bir hal ən son gün belə aşkar olunarsa deputatlığa namizədlik ləğv olunacaq. Çünki deputat olmaq istəyən şəxs Azərbaycan Konstitusiyasına hürmət etməlidir. Xatırladaq ki, Rəşad Camalov mərhum Müdafiə Sənayesi Naziri Yavər Camalovun oğludur. Türkiyədə sərnişin təyyarəsi qəzaya uğrayıb. Türkiyə kütləvi informasiya vasitələrinə istinadla xəbər verir ki, Pegasus aviaşirkətinə məxsus Boeing 738 layneri Sabiha Gökçen havalimanına inərkən zolaqdan çıxıb. Belə ki, İzmir-İstanbul avia reysini həyata keçirən təyyarə sürüşərək dairəyə aşıb və 3 hissəyə parçalanıb. Bundan sonra laynerdə yanğın başlayıb. Yanğın söndürənlər alovu söndürməyə nail olublar. Sərnişinlər təyyarədən təxliyə edilib. İstanbulda sərnişin təyyarəsinin qəzaya uğraması nəticəsində 52 nəfər müxtəlif dərəcəli bədən xəsarəti alıb.